ailelerinden. Dil ailelerinden 100% imtihana bir sualınız var. Elə bir mövzudur ki, istənilən bir imtihanda dil ailələri düşür. Dil ailələrindən öncə məskunlaşmanın formaları və urbanizasiya haqqında danışaq, sonra dil ailələrinə keçərik. Dünya əhalinin məskunlaşması. Məskunlaşmanın bilirsiniz ki, iki tipi var. Şəhər məskunlaşması və kənd məskunlaşması. Öncə dünya əhalisinin 70 faizi qurunun cəmi 7 faizini tutur. Təsəvvür edin, 510 milyonun cəmi 7 faizində yaşayır əhali. Və əhalinin paylanması 90 faizi şimal yarımkürəsində, 10 faizi cənub yarımkürəsində yaşayır. Yəni əhalinin əsas hissəsi şimal yarımkürəsində cəmləşir. Və 85 faizi şərq yarımkürəsində, 15 faizi qərb yarımkürəsində. Həmçinin də dünyanın əhali xəritəsində fikir versək, görərik ki, əhalisi çox olan əsas ölkələr şimal və şərq yarımkürəsində yerləşir. Məsələn, Çin, Hindistan, Pakistan, İndoneziya. İndoneziya indi iki yarımkürədə üç yarımkürədə yerləşir. Onu aid etmiyorlar, amma əhalinin hissəsi demək olar ki, dünya əhalisinin əsas hissəsi şimal və Şərq yarımkürəsində cəmləşmişdir. Əhalinin sıxlığının taxılma qaydası bilirsiniz ki, əhalinin sıxlığını, əhalinin sayını bölürük əraziyə və bununla da əhalinin sıxlığını tapırıq. Yer kürəsində əhalinin orta sıxlığı hər kvadrat kilometrdə 53 nəfər təşkil edir. Əhalisinin sıxlığına görə fərqlənən ölkələr var ki, Bangladeşdir, Çindir, Koreyadır, Niderland, Hindistan, Belçika. Bunların əhalisi çox, yəni ərazisinə nisbətən və sıxlıq isə yüksək hesab edilir. Bəzi ölkələr var ki, ərazisi böyük olsa da, əhalinin əsas hissəsi bir regionda cəmləşir. Məsələn, Avstraliya. Əhalisinin 91% cəmi 10% olan hissədə cəmləşib. Yəni, cənub və şərq hissəsində və cənub-qərb hissəsində cəmləşmişdir. Bunun səbəbi nədir? Buradakı iqlimdir. Bilirsiniz ki, Avstraliyanın cənub-şərq və cənub-qərb hissəsində subtropik iqlimdir və təbii zonada yaşayış üçün əlverişlidir, səhralardan fərqli olaraq. Bəs əhalinin yerləşməsinə təsir edən amillər nələrdir? Birinci, dənizdən uzaqlıq. Əhalinin əsas hissəsi, dünya əhalisinin əsas hissəsi, dəniz sahilindən 200 kilometrəyə qədər olan məsafədə yerləşmişdir. Yəni, əsasən dəniz sahillərində məskunlaşır. İri şəhərlər dəniz sahillərindədir. Mütləq hündürlük təsir edir. Çox hündürdə insanlar yaşamır. Dünyanın ən hündür paytaxtı Lapas şəhəri 5000 metrdən yuxarıdır. Orada məsələn beynəlxalq idman yarışları, futbol yarışları keçirilmir, çünki atmosfer təzyiqi aşağıdır. Relyef təsir edir, yəni yamac meyillilik. İqlim təsir edir. Bilirsiniz ki, əhalinin böyük hissəsi subtropik və mülayim iqlim qurşağında məskunlaşmışdır. Məskunlaşma tarixinin burada rolu var. Məsələn, dünyanın ən qədim məskunlaşma yerləri Nil çayının deltası, Qəzləh Fərat çayları, yəni arası, iki çay arası Mesopotamiya, Böyük Çin düzənliyi bunlara misaldır. Həm də Hind çayı. Təbii artım. Bəzi ölkələrdə təbii artım yüksəkdir, regionlarda. Ona görə də orada insanların məskunlaşması daha genişdir. Avropa kimi, Şimali Amerika kimi ölkələrdə isə sənayenin inkişafı əhalinin bura cəmləşməsinə səbəb olmuşdur. Bu dünyanın məskunlaşma xəritəsidir. Burada fikir versək, Şimali Amerika və Kanadada əsas əhali şərq, cənub şərq hissədə mənimsənilib, məskunlaşıblar. Şimal hissəsində isə iqlimin və təbiətin ekstremal şəraiti əhalinin məskunlaşmaya belə deyək, imkan vermir. Böyük Səhra, Namib Səhrası, Amazon ovalığı, Patagoniya yaylası, Avstraliyanın böyük bir hissəsi, sonra Himalay dağları, burada Qazaxıstanın çölləri, Moğolistan səhrası və Rusiyanın şimal hissəsi, Şimali Avropa. İqlimin və təbii şəraitin əlverişsizliyi buranın daha az mənimsənilməsinə səbəb olmuşdur. Əhalinin ən çox mənimsəldiyi ərazi Cənub Şərqi Şərqi və Cənubi Asiyadır, Cənub Qərbi Asiya, Qərbi və Şərqi Avropa bura aiddir. Urbanizasiya bilirik ki, şəhərləşmə deməkdir. Məskunlaşmanın iki forması olur: şəhər və kənd.
Urbanizasiya əhalinin şəhərdə və şəhər ətrafında cəmləşməsidir. Yəni əhalinin rayonlardan, kəndlərdən şəhərə və şəhər ətrafına gəlməsi və şəhər sisteminin böyüməsi urbanizasiya adlanır. Testlərdə verəndə urbanizasiya şəhər əhalisi götürürük. Digəri qalan hissə isə kənd əhalisidir. Kənd əhalisi də iki qrupa bölünür. Qrup halında olanlar və dağınıq halında. Qrup halında olan kəndlər bizdəki kimidir. Yəni hər kənddə ən azı bir 5 dənə, 10 dənə, 15 dənə, hətta bəzilərində minlərlə ailə var. Bir də var dağınıq halda. Bunlar xüsusən fermalardır. İnkişaf etmiş ölkələrdir. Ranço, fazenda kimi ölkələrdir. Bu da daha doğrusu yaşayış formalardır, fermalardır, ranço, fazenda. Şimali Amerika, Avstraliya və Şimali Avropa ölkələri üçün səciyyəvidir. Şəhər məskunlaşmasının isə, yəni şəhərlərin salınmasında 3 model var. Radial model, xətti model, sahil boyu model. Radial modeldə əhalinin nəqliyyat yollarını kəsdiyi ərazilərdə dairə formada məskunlaşma modelidir. Xətti model isə çay, kanal, magistral yollar və s. boyunca xətt şəklində uzanmasıdır. Bir də sahil boyu model əhali dəniz, körfəz, okean sahillərində formalaşmasıdır. Məsələn, Bakını biz bura sahil boyu modelə aid edə bilərik. Şəhər və şəhər sisteminin böyüməsi və onların şəhər tərzinin yayılması urbanizasiya adlanır. Urbanizasiya prosesinin 3 əsas xüsusiyyəti var. Urbanizasiyada birinci olaraq şəhər əhalisi artımı yüksək olmalıdır. Kəndlərdən, rayonlardan bura axın olmalıdır. Əhalinin və təsərrüfatın böyük şəhərlərdə cəmləşməsi, bir də şəhərlər genişlənərək aqlomerasiyalara və meqalopolislərə çevrilməsi. Yəni şəhərlər, iri şəhərlər birləşərək aqlomerasiyaları yaradır. Aqlomerasiyalar birləşərək meqalopolisləri yaradır. Ən böyük anlayış meqalopolisdir. Aqlomerasiya şəhər tipli yaşayış məntəqəsidir və onun mərkəzində bir nüvə şəhəri olur, kənarında isə peyk şəhərlər yerləşir. Dünyanın 6 ölkəsində aqlomerasiyalar çoxluq təşkil edir. Bunlardan Çin, Hindistan, ABŞ, Braziliya, Rusiya, Meksika şəhərdir. Bu gördüyünüz Moskva aqlomerasiyasıdır. Onun mərkəzində Moskva nüvə şəhəridir. Ətrafında olan şəhərlər isə onun peyk şəhərləri hesab edilir. Dünyada olan əsas iri aqlomerasiyalar ölkələr üzrə qeyd edilib. Buradakı şəhərlərin çoxunu tanıyırsınız. Tanımadığınız varsa mütləq şəkildə onlara baxarsınız. Lagos. Nigeriya'nın paytaxtı haraydı? Abuja. Abunca. Bəli. Ama Lagos nə idi? Lagos iri bir şəhər idi. Bəzi dövlətlər vardı ki, onların ən iri şəhərləri paytaxtları deyildi. Onlardan biri də Nigeriya, biri Brazilya. Braziliya, Türkiyə, sonra Myanmar, Çin'de Kazakistan. de var. Kazakistan bir de Tanzanya'nı aid etmiyorlar olar ki, onlar paytaxtlarını değişmişler. Bak, bu dünyanın esas aglomerasiyalarıdır. Bir de var megalopolis. Aglomerasiyalar birleşerek megalopolisi yaradılar. Dünyada sayı cəmi 6 dənədir. En çoxu ile ABŞ'dadır. ABŞ'da 3 tane megalopolis var. Bunlardan biri Sansan, Sakit Okyan sahillerindedir. Sonra göllər ətrafı meqalopolisdir. Bir də şimal şərq Bosfor. Qərbi Avropada Reyn boyu və İngiltərədir. İngiltərə arasında Reyn boyu isə burada bir sıra ölkələri əhatə edir. Burada Reyn boyu və İngiltərə birləşərək Göy Banan meqalopolisini yaradırlar. Bir də Yaponiyada Tokaido'dur. Ən böyük aqlomerasiyalardan biridir. İndi bax, bunların da tərkibinə aid olan şəhərləri biz qədəsliyi də vermirlər əslində. Ona görə də düşmə ehtimalı yoxdur, amma hər ehtimala qarşı öyrənmək lazım. Dünyanın əsas 6 dənə aqlomerasiyası var. Deməli, dünyanın 6 ölkəsində aqlomerasiyaların sayı çoxdur, amma dünyada 6 dənə meqalopolisdə vardır. Bu da Göy Banan meqalopolisi. Bizə sual düşə bilər ki, Göy Banan meqalopolisini əhatə etdiyi ölkələr İtaliya, Avstriya, İsveçrə, Fransa, Almanya, sonra Belçika, Biliyorum. Niderland, bir de İngiltere. Burada da Liechtenstein ve Lüksemburg var.
İri şəhərlərin ən böyük problemlərindən biri də smogdur. Yəni smog tüstü deməkdir, çirkli şəhərlərdə olur və Çin, Hindistan, Rusiya və bəzi Afrika ölkələrində geniş müşahidə edilir. Burada da iri şəhərlərin problemləri qeyd olunub. Bu urbanizasiya səviyyəsidir regionlar üzrə. Şimali Amerikada 60%-dən yuxarıdır, Latın Amerikasında 60%-dən yuxarıdır, Avstriya və Okeaniyada 60%-dir, Asiyada 40%-dən aşağıdır, Afrikada 40%-dən aşağıdır. Təbii ki, bu materiklər üzrə orta göstəricidir, amma bəzi inkişaf etmək, əsasən biz deyirik ki, inkişaf etmiş ölkələrdə urbanizasiya yüksəkdir. Amma bəzi inkişaf etməkdə olan ölkələr var ki, urbanizasiya səviyyəsi inkişaf etmiş ölkələrdən çoxdur. Məsələn, bu xəritəyə fikir versək, məsələn, Afrika ölkələrindən Liviyada, sonra Gabonda, sonra Argentinada, Uruguayda, sonra burada İsrail, İordaniya, Ərəb ölkələrində, Şüveyddə, Qatarda urbanizasiya səviyyəsi məsələn İspaniyadan, Portuqaliyadan, İtaliyadan, Yunanıstandan daha yüksəkdir. Bu xəritədə də qoyuruq qarşımıza hansı ölkələrdə 90%-dən yuxarıdır, hansılarda daha aşağıdır. Yəni urbanizasiyanın fərqlərini regionlar üzrə müəyyən edirik. İndi biz deyirik ki, bəzi inkişaf etməkdə olan ölkələrdə yalançı urbanizasiyadır. Amma olsun, yalançı urbanizasiya olsa da onlar da urbanizasiyaya aid edirik. Bəzi kəsib ölkələrdə insanlar rayonların çətinliyindən qaçaraq şəhər ətrafında gəlib daha çətin şəraitində, bax gördüyünüz bu formada evlərdə məskunlaşırlar. Buna deyirik yalançı urbanizasiya. Türkiyədə gecəqondu, Afrikada bidonvil, Latın Amerikasında, xüsusən Braziliyada favellər adlanırlar. Sonra bir də var suburbanizasiya prosesi. Suburbanizasiya prosesində isə insanlar iri şəhərlərdən bezərək, səs-küydən bezərək şəhər ətrafında özünün villalarında yaşamasıdır. Bu şəkildə də görürük. Bunlar da ən çox inkişaf etmiş ölkələr üçün səciyyəvidir suburbanizasiya prosesi. İnsanlar şəhərlərin mərkəzindən şəhər ətrafına yaşamaq üçün köçürlər. Şəhərlər isə qalır ticarət mərkəzləri, oteller və s. Bax, urbanizasiya ilə bağlı öyrənəcəklərimiz əsas bunlar. Hansı urbanizasiya hansı ölkələr üçün xasdır? Suburbanizasiya hansı ölkələr üçün xasdır? Yalançı urbanizasiya hansı ölkələr üçün xasdır? Bidonvil nədir? Favel nədir? Bunlar. Bir də əsas məsələ bu xəritənin təhlili. Hansı ölkələrdə urbanizasiya səviyyəsi 90%-dan çoxdur? Hansılarda daha aşağıdır? Xüsusən də inkişaf etmiş ölkələr, inkişaf etməkdə olan ölkələrə görə fərqləndirməliyik. Gəlirik dil ailələrinə. Dil ailələri əsasən bir-biri ilə qohum olan xalqların, yəni dil qruplarının birləşməsindən dil ailələri yaranır. Ən böyük dil ailəsi Hindi-Avropa dil ailəsidir. Bundan başqa Altay, Afro-Asiya, Niger-Kordofan, Ural, Qafqaz, Çin, Tibet, Avstro-Asiya kimi dil ailələri vardır. Dil ailələrinin yayıldığı əraziləri burada xəritədə görürsünüz. Biz sizin için indi maksimum dərəcədə sadələşdirməyə çalışmışıq. Hind-Avropa dil ailəsinin German dil qrupuna aid olan ölkələr: İslandiya, Norveç, Danimarka, Niderland, Almanya, Avstriya, Böyük Britaniya. Şimali və Mərkəzi Avropa ölkələri bura aiddir. Şərqi Avropada German dil ailəsinə rast gəlmirik. Yəni elə bir ölkə yoxdur ki, Şərqi Avropada German dil qrupuna aid olsun. Hind-Avropa dil ailəsinin digər bir qolu Roman dil qrupudur. Romanlar əsasən Cənubi, Orta və Şərqi Avropada yayılıb. Məsələn, Portuqaliya, İspaniya, İtaliya. Bunlar Cənubi Avropa. Fransa, Orta Avropa. Rumıniya və Moldova Şərqi Avropadadır. Şərqi Avropada Roman dil qrupuna aid olan xalqları seçin və yaxud ölkələri seçin. Rumıniya və Moldovanı götürəcəksiniz. Hind-Avropa dil ailəsinin Slavyan dil qrupu da geniş ərazi əhatə edir, ölkələrdədir. Rusiya, Belarusiya, Ukrayna, Rusiya, Polşa, Çexiya, Slovakiya. Sonra Cənub-Şərqi Avropa ölkələrinin çoxu. Sloveniya, Xorvatiya, Bosniya, Montenegro, yəni Çernogoriya, Serbiya, Bolqarıstan, Makedoniya. Bunlar da hamısı Hind-Avropa dil ailəsinin Slavyan dil qrupuna aiddir. Sonra gəlir Ural dil ailəsi. Son zamanlar ən çox düşən budur. Ural dil ailəsi 3 dənə ölkədir: Macaristan, Estoniya və Finlandiya.
Deməli, Finlandiya, Estoniya və Macaristan. Bunlar Ural dil ailəsinə aiddir. Macaristan Şərqi Avropadan, Estoniya Şərqi Avropadan, Finlandiya isə Şimali Avropadandır. Hindi Avropa dil ailəsinin digər qrupları var. Məsələn, Çet dil qrupuna aid olan İrlandiya, Baltik dil qrupuna aiddir. Litva, Latviya. Görürsünüz, Estoniya bunlardan burada ayrı düşdü. Albaniyanın ayrı öz qrupu var, Yunanıstanın ayrı öz qrupu var. Alta dil ailəsinə gələk, iki yerə bölünür. Monqol və Türk dil qrupları. Altay dil ailəsinə aiddir Monqolistanda, amma Monqol dil qrupudur. Türk dillər ailəsinə aid olanlar Türklər, Azərbaycan, Türkmənistan, Özbəkistan, Qazaxıstan və Qırğızıstan bura aiddir. Hansı Türk dil qrupuna aid olan xalqlar da bax burada yazmışam. Bəzi ölkələr var ki, xalqlar var ki, onların özünün dövləti yoxdur. Məsələn, burada Uyğurlar, Xakaslar, Altaylar, Tatarlar, Yakutlar, Tıvallar, Xakaslar xalq olaraq yazmışıq ki, bunlar da Türk dil qrupuna aiddir. Mongoloidlər qrupuna Mongollar, Tunqus Mansur qrupuna isə Evenklər. Bir dəfə Miqət sual düşmüş ki, Evenklər hansı dil ailəsinə aiddir? Deyəcəksiniz, Altay dil ailəsi. Hindi Avropa dil ailəsinin İran dil qrupu. Taciklər, Əfqanlar, İranlar. Xalq olaraq Farslar, Kürdlər, Taciklər, Əfqanlar qeyd etmişik. Afrasiya dil ailəsinin Hamisami qrupu. Burada da Asiyadan Livan, Fələstin, İsrail, Suriya, İordaniya, İraq, Səudiyyə Ərəbistan, Ərəb ölkələri qeyd edək. Bax, buradakı Ərəb ölkələri və İsrail. Bunlar eyni. Dinləri eyni olmasa da dilləri eynidir. Ərəblərin əmioğlusu da belə deyir İsraillər. Sonra burada Maltalılar var. Bu da Afrikadadır. Afrikada bunlar yenidən öyrənəcək. Hindi Avropa dil ailəsinin Hind Ari qrupu. Pakistan, Hindistan, Nepal, Bangladeş. Çin, Tibet dil ailəsinə Çinlilər, Myanmarlar, Vyetnamlar, Kambocalılar aiddir. Kartvellər və Qafqaz dil ailəsinə aiddir. Çeçen, Ləzgi, Avar. Kartvellərə Gürcü aiddir. Deməli, Çeçenlər, Ləzgilər, Avarlar Qafqazdır. Gürcülər isə Kartvel dil ailəsinə mənsubdur. Afrikaya gəlirik. Afrikada xalqların böyük hissəsi Ərəb və, yəni Afro-Asiya və Niger Kordofan dil ailəsinə aiddir. Məsələn, Şimali Afrika və Şərqi Afrikada bəzi ölkələr Ərəblərdir və onlar Afro-Asiya dil ailəsinin Sami Hami qrupuna aiddir. Buradan da ölkələrdən bilirsiniz Misir, Liviya, Tunis, Əlcəzair, Mərakeş, Mali, Mavritaniya, Çadın bir hissəsi, sonra Sudanın Şimali Sudan, yəni Sudan, Cibuti, Eritreya, Somali, Efiopiya. Bunlar deməli Ərəblərlə bərbərlərdir. Bunlar da Afro-Asiya Hamisami qrupuna aiddir. Niger Kordofan hansı əraziləri əhatə edir? Gördüyünüz kimi Qərbi, Mərkəzi və Şərqi Afrika ölkələrini əhatə edir. Koysan, keçən bax Koysanla Niger Kordofan düşmüşdü. Ölkələr verir, məsələn Nigeria, Tanzaniya ölkələri. Deyir ki, bunların əhalisi Niger Kordofan dil ailəsinə aiddir. Yoxsa Koysan dil ailəsinə. Koysanlar bilirsiniz hardadır? Angola'da. Angola, Bostvana və Çarda qismən Khoisan dil ailəsinə aid xalqlar var. Khoisanlar çox azdır sayı olaraq. Hind Avropa dil ailəsində isə Çarda Avropadan gələn əhali bura aiddir. Sonra Amerikada yaşayan xalqları qeyd etmişik burada. Romanlar, Germanlar hansı xalqlardır? Bir də Eskimo Aleut ailəsi var. Burada əhəl sərif səhv gedib. Onu düzəldərik. Digər dil ailələri də var. Sonra burada Avstraliya xalqlarına aid olduğu dillər. Avstraliya dil ailəsinə aborigenlər aiddir. Amma qalan isə Hind Avropa dil ailəsidir. Bir də burada güvəndə verilən məlumatlardır. Bunları da ümumiləşdirib bir baxarsınız.